Salam əziz uşaqlar. Bugünkü dərsimiz mövzumuzun adı cinsiyyətin genetikasıdır. Uşaqlar, hələ ta qədim zamanlardan insanları maraqlandıran əsas məsələlərdən biri yeni doğulacaq uşağın cinsiyyətinin müəyyən olunmasında hansı valideyn mühüm rol oynayır? Ana orqanizmi yoxsa ata orqanizmi? Düzdür, əvvəllər bu məsələdə ana orqanizmi əsas götürüldü. Amma indi biz mövzunu araşdıraraq doğrudan da yeni orqanizmin doğulmasında, yəni onun qız və yaxud da oğlan olmasında ana orqanizmi mühüm rol oynadığını araşdıracağıq. Və mövzunun gedişatında biz yalnız insan orqanizmində deyil, eyni zamanda digər canlılarda, heyvanlarda, bitkilərdə cinsiyyətin müəyyən olunmasının mexanizmləri ilə tanış olacağıq. Uşaqlar, gəlin indi baxalım, təbiətdə cinsiyyətin müəyyən olunmasının daha hansı mexanizmləri var? Təbii cinsiyyətin müəyyən edilməsi mexanizmini iki qrupa ayırırıq. Birinci, xarici amillərin təsiri altında. Məsələn, timsahın mayalanmış yumurtalardan erkək və ya dişi fərdin çıxması xarici mühit temperaturundan asılıdır. Əgər temperatur 30 dərəcədən aşağı olarsa, bu zaman mayalanmış yumurtalardan erkək fərdlər çıxacaqdır. Temperatur 34 dərəcədən yuxarı olarsa, mayalanmış yumurtalardan dişi fərdlər çıxacaqdır. Əgər temperatur 30-34 arası olarsa, bu zaman yumurtadan həm dişi, həm də erkək fərdin çıxma ehtimalı olacaqdır. Digər cinsiyyətin müəyyən edilməsi mexanizmi genetik amillərin təsiri altında ola bilər. Bunlar özləri 3 qrupa bölünür. Birincisi, bir genlə müəyyən etmək. Məsələn, itxiyarı bitkisində bitkinin dişi və yaxud da erkək olması A geni ilə müəyyən olunur. A böyük D, A plus və A kiçik D. Əgər itxiyarı bitkisinin genotipində A böyük D olarsa erkək bitki, A kiçik D olarsa dişi bitki, A müsbət, yəni plus geni olarsa hermafrodit bitki, yəni meydana gələ bilir. Növbəti genetik amil ploidliklə bağlıdır. Bu, sizə aydın məlum olan arı misalında, bal arısı misalında nəzərdən keçirdik. Biz bilirik ki, dişi arılar mayalanmış yumurtadan əmələ gəlirlər və onların xromosom dəsti diploiddirlər. Lakin erkək arılar isə mayalanmamış yumurta hüceyrələrdən, yəni partenogenez yolundan əmələ gəlir. Haploid xromosom dəstinə malikdir. Yəni, burada cinsiyyət xromosom dəstində olan ploidlə, yəni haploid və ya diploid olması ilə müəyyən olunur. Və sonuncu mexanizm bizdə isə cinsiyyətin cinsiyyət xromosomları ilə müəyyən edilməsidir. Məsələn, drozofil milçəyində artıq biz bilirik ki, ayrı cinsiyyətli orqanizmlərin diploid xromosom dəstində ikisi cinsiyyət xromosomu olur, digərləri isə autosom xromosomları olur. Cinsiyyət xromosomları X və yaxud da Y xromosomlarıdır ki, və təbii ki, əgər XX olarsa, məsələn, drozofil milçəyində dişi fərdlər formalaşır, XY olarsa erkək fərdlər formalaşır. Cinsiyyətin cinsiyyət xromosomlarına görə təyin edilməsinə cinsiyyətin xromosom təyini deyilir. Məhz bizim bugünkü mövzumuz da bunun ətrafında olacaqdır. İlk dəfə cinsiyyətin müəyyən edilməsində cinsiyyət xromosomlarının əsas rol oynadığını Morgan və onun əməkdaşları müəyyən etmişdilər. İndi gəlin baxalım görək ki, drozofil milçəyi misalında erkək və dişi fərdlərin doğulma yəni mexanizmini nəzərdən keçirdik. Biz bilirik ki, drozofil milçəyi ayrı cinsiyyətlidir. Onun 2N, yəni diploid xromosom dəsti 8-dir və bu 8 xromosomdan 6-sı, diqqətlə baxsanız, həm dişi fərddə, həm də erkək fərddə eynidir. Yəni 3 cüt, yəni autosom xromosomu eynidir. Yəni birinci cüt xromosomun quruluşu dişidə necədirsə, ölçüsü, forması, gen ardıcılığı, birinci gərilmə hissəsi, yəni sentromer hissə dişidə necədirsə, erkək fərddə də həmin formadadır. Lakin bu 3 cütdən başqa dişidə bir cüt çubuq şəkilli 2X xromosomu yəni olacaqdır.
Erkəkdə isə bir çubuq şəkilli X xromosomu, digəri isə iki çiyinli Y xromosomudur. Məhz onların dişi və ya erkək olmasını müəyyən edən onların həmin bax, bu sonuncu cinsiyyət xromosomlarıdır. Və bu cəhətdən biz bilirik ki, diploid orqanizmlərin qametləri, yəni cinsiyyət hüceyrələri həmişə haploid olur və hər bir homoloji xromosomdan yalnız biri qametə düşməlidir. Və təbii ki, əgər biz deyiriksə ki, drozofilin 2N8-dir, deməli onun haploid xromosom dəsti 4-dür və o 4 haploid xromosom dəstində olan xromosomdan 3-ü autosom olacaqdır, biri yalnız cinsiyyət olacaqdır onun qametində, yəni yumurta hüceyrəsində. Bu cəhətdən dişi drozofil milçəyində cinsiyyət xromosomları hər XX olduğu üçün onun verdiyi bütün yumurta hüceyrələrdə, yəni qametlərdə yalnız X xromosomu olacaqdır. Yəni bu orqanizm cinsiyyət xromosomuna görə bir tip qamet verəcəkdir. Eyni zamanda erkək drozofil milçəyinə baxsaq, onda da 8 xromosomdan 6-sı autosom xromosomudur, yəni dişi ilə fərqlənmir. Yalnız sonuncu bir cüt cinsiyyət xromosomu fərqlidir ki, onlardan biri çubuq şəkilli X xromosomudur, ikincisi isə iki çiyinli Y xromosomudur. Və bu cəhətdən görəcəyik ki, biz erkək drozofil milçəyi cinsiyyət xromosomlarına görə iki sort qamet verir. Onun bəzi spermatozoidlərində 3 autosom və Y xromosomu olduğu halda, digər qametlərində isə, yəni spermatozoidlərində 3 autosom və bir dənə də X cinsiyyət xromosomu olacaqdır. Bu cəhətdən mayalanma, əgər dişinin verdiyi həmin X xromosomlu yumurta hüceyrə erkəyin X xromosomlu spermatozoidinə mayalanarsa, bu zaman zigotda diploid xromosom dəsti bərpa olunacaq, autosom xromosomlar 6 və cinsiyyət xromosomları XX olacaq və buradan dişi drozofillər əmələ gələcəkdir. Yox, əgər drozofilin Y xromosomlu spermatozoidi dişinin yumurta hüceyrəsinə mayalanarsa, onda diploid xromosom dəstinə malik olan zigotda cinsiyyət xromosomlarından biri X olacaq, biri isə Y olacaq ki, bu da erkək drozofil milçəyinin yaranmasına, yəni gətirib çıxardacaqdır. Gəlin baxaq görək ki, insan orqanizmində doğrudan mı cinsiyyətin müəyyən olunmasında, yəni qız və yaxud da oğlan doğulmasında rolu ana orqanizmi oynayır? Gəlin bu məsələni araşdıraq. Təbii uşaqlar, biz bilirik ki, artıq qeyd elədik ki, insanın diploid xromosom dəsti 46-dır və onlardan 44-ü, yəni 22 cüdü kişidə və qadında fərqlənmir. Yalnız axırıncı cüt xromosomlar, yəni 23-cü cüt kişi orqanizmində XY-dir, qadın orqanizmində isə XX-dir. Və bu cəhətdən qadın orqanizmində cinsiyyət xromosomları eyni olduğu üçün onun yumurta hüceyrəsində, yəni qametində, haploid xromosom dəstində yalnız X xromosomlu, yəni yumurta hüceyrə olacaqdır. Amma kişi orqanizmində iki sort qamet verəcəkdir. Onlardan 22 autosom X xromosomu bir qamet spermatozoida düşəcək, 22 autosom Y xromosomlu, deməli cinsiyyət xromosomlu spermatozoid isə digərində yerləşmiş olacaqdır. Və nəticədə əgər qadının verdiyi yumurta hüceyrə kişinin X xromosomlu qameti ilə birləşərsə, onda zigotda, hansı ki çox hüceyrəli rüşeyi əmələ gələcək bununla, zigotda 44 autosom və cinsiyyət xromosomları XX olacaqdır və buradan qız uşağı doğulacaqdır. Yox, əgər yumurta hüceyrə, qadının yumurta hüceyrəsi kişinin Y xromosomlu 22 autosom, üstəgəl Y xromosomlu spermatozoid ilə mayalansa, onda yəni zigotda 44 autosom və XY olarsa oğlan uşağı dünyaya gələcək. Deməli uşaqlar, sxemdən göründüyü kimi insan orqanizmində, qadın orqanizmində daha doğrusu, həm drozofilin sxemində biz bunu gördük, həm də qadın insan orqanizmin cinsiyyətini müəyyən edəndə gördük ki,
Kadın organizmi cinsiyet kromosomuna göre yalnız bir sort gamet verir. Ve bu cür eğer cinsiyet kromosomuna göre bir sort gamet veren organizmlere homogamet organizmler deyilir. Ve kişi organizmi ise cinsiyet kromosomlarına göre müxtəlif sort gametler verdi. Bu cür organizmlər isə biz heterogamet organizmlər deyəcəyik biz. Və məhz drozofil milçəyi misalında, insan misalında, məməllərdə, suda qurda yaşayanlarda yadda saxlayırsınız. Dişi organizmlər XX'i, yəni onlar bir sort organizm, yəni gamet verirlər, onlar homogametdirlər. Amma kişi organizmləri, yəni erkəklər isə XY olduğu üçün onlar bizdə yəni heterogamet organizmlər adlanacaqlar. Lakin bu heç də təbiətdə bütün canlılarda belə deyil. Məsələn, bəzi kəpənək növlərində, eyni zamanda quşlarda və əksər sürünənlərdə dişilər heterogametdirlər cinsiyyət xromosomuna görə, erkəklər isə homogametdirlər. Deməli, uşaqlar, nəyi yadda saxlayacaqsınız? Heç də təbiətdə bütün canlılarda genotipində Y xromosomu yoxdur. Məsələn, düz qanadlılarda, eyni zamanda taxta bitlərdə, dişlilərdə cinsiyyət xromosomları hər ikisi XX olduğu halda erkəklərin cinsiyyət xromosomlarından yalnız biri X xromosomu olur, Y ümumiyyətlə olmur. Amma bəzilərində isə olur ki, erkək cinsiyyət xromosomları XX olur, dişlərdə X0 olur. Məsələn, güvələrin sxeminə baxalım. Onların fikir verin, erkək fərdinin cinsiyyət xromosomları XX-dir, dişilər X0-dır. Təbii ki, erkəyin spermatozoidi dişinin X xromosomlu yumurta hücrəsi ilə mayalanarsa erkək fərdi yanacaqdır. Yox, əgər həmin spermatozoid cinsiyyət xromosomu olmayan, yalnız autosom xromosomları olan yumurta hücrəsi ilə mayalansa, təbii ki, burada dişi fərdlər yaranacaqdır. Və gəlin baxaq görək ki, uşaqlar, təbii ki, yadda saxlayırsınız ki, bu cür X cinsiyyət xromosomları ilə cinsiyyətin müəyyən edilməsi bəzi bitkilərdə də özünü göstərir. Kənaf, maya sarmaşığı, eladeya kimi bitkilərdə dişilər homogamet, erkəklər isə heterogametdirlər. Lakin çiyələk kimi bitkidə əksinə dişilər heterogamet, erkək bitki isə homogametdir. Nəyi yadda saxlayacaqsınız? Əgər genlər autosom xromosomları ilə irsən nəslə ötürülürsə, bu cür irsiyyətə biz autosomla ilişikli irsiyyət deyəcəyik. Əlamət, əgər həm qadında, həm kişidə, yəni həm qızda, həm oğlanda və yaxud heyvanlarda, həm dişidə, həm erkəkdə fenotipcə zahirən üzə çıxırsa, deməli bu genlər autosom xromosomları ilə irsən nəslə ötürülür. Əgər genlər cinsiyyət xromosomları ilə ilişikli nəslə ötürülürsə, buna biz deyəcəyik cinsiyyətlə ilişikli irsiyyət. Bu əlamətlər adətən ya fenotipcə, ya dişidə üzə çıxır, ya da erkəkdə, yəni ya qadın orqanizmində üzə çıxır, ya da kişi orqanizmində yəni üzə çıxır. Gəlin, pişiklərdə cinsiyyətlə ilişikli keçməyə bir misal olaraq alabula rəng formasının çıxması. Baxın uşaqlar, bu cür rəngli, yəni alabula kürən rənglə qarışıq belə bir rəng, yalnız dişi pişiklər ola bilər. Sual oluna bilər, niyə? Çünki pişiklərdə tükün rəngini təyin edən gen məhz X xromosomunda yerləşir və onun iki alle forması var. X böyük B, o qara tükü müəyyən edir. X kiçik B, yəni resesiv forması, sarı geni təyin edir. Və məməllər də dedik ki, dişilər homogamet olduğu üçün onun cinsiyyət xromosomlarında, yəni bədən hüceyrələrində cinsiyyət xromosomlarının hər ikisi olur. Onun üçün də əgər burada hər ikisi böyük B düşərsə onun genotipinə, zigotuna, onda qara pişik yaranacaq. Yox, əgər X cinsiyyət xromosomunda kiçik B, yəni sarı gen idarə edən gen düşərsə homozigot vəziyyətdə, onda sarı pişiklər yaranacaq. Yox, əgər onun zigotuna
Valideynlerden birinden büyük B, birinden küçük B alınarsa, yani heterozigot vəziyyətdə olarsa, alabula pişiklər yaranacaqdır. Amma alabula erkək fərd heç vaxt olmayacaq. Çünki, qeyd etdiyim kimi, məməllərdə erkəklər heterogametdir, yəni XY olur və Y xromosomunda bu genin ekvivalenti yoxdur, yəni qarşılığı olmadığı üçün o yalnız bir X xromosomu daşıyır. Onun üçün erkəklər ya qarı olurlar, ya da sarı rəngdə olurlar. Gəlin baxağın görək ki, hemofiliya xəstəliyi irsən necə ötürülür valideynlərdən övladlara. Bu xəstəlik irsi xəstəlikdir və X xromosomu ilə resesiv, yəni balaca haşdan irsən nəslə ötürülür. Və əgər ana daşıyıcı olarsa, yəni ana daşıyıcı o deməkdir ki, onun X xromosomlarından biri həmin xəstəlik genini daşısa da, digər X xromosomu sağlam gen daşıyır. Və mənim sağlam genim hemofiliya üzərində dominantdır. Onun üçün də ana zahirən sağlamdır. Və ancaq o öz genotipində bu geni daşıyırsa, buna biz daşıyıcı qadın deyəcəyik. Kişi isə bu xəstəliyə görə, ümumiyyətlə, yəni bu xəstəliyi daşımır, sağlamdır. Çünki onun X xromosomunda dominant gendir, Y xromosomunda isə tamamilə buna uyğun olan gen olmadığı üçün kişi orqanizmi sağlamdır. Və gəlin baxaq görək ki, bu xəstəliyə görə cinsiyyət xromosomları bizə hansı qametləri verə bilər? Baxın, biz qeyd elədik ki, iki cinsiyyət xromosomu bir yumurta hücrəyə vaxtı, bir spermatozoida düşə bilməz. Bu cəhətdən X xromosomu ya böyük haşla, yəni sağlam gen daşıyan yumurta hücrəsi ola bilər anada, ya da həmin xəstəliyi daşıyan, yəni X balaca haş olan qamet ola bilər. Kişi orqanizmində spermatozoidlər X xromosomu daşıyırsa, onlar hamısı sağlamdır bu xəstəliyə görə. Y xromosomu isə ümumiyyətlə bu geni daşımır. Və gəlin baxaqın görək ki, əgər ananın sağlam gen daşıyan X xromosomlu yumurta hücrəsi atanın X xromosomlu geni ilə, qameti ilə birləşərsə, onda sağlam və bu geni daşımayan qızlar da olacaqdır. Yox, əgər həmin bu xəstəlik daşıyan qamet, bu yumurta, demək olar, atanın bu X xromosomu daşıyan qameti ilə birləşərsə, onda zahirən sağlam olan, çünki böyük haş genini o atadan alıbdır, lakin anadan o geni aldığı üçün daşıyıcı qızlar da olacaqdır. Eyni zamanda ananın bu yumurta hüceyrəsi, yəni böyük haş genini daşıyan bu yumurta hüceyrəsi, Y xromosomu daşıyan spermatozoidlə mayalanarsa, sağlam oğlanlar doğulacaqdır. Yox, əgər ananın xəstəlik daşıyan yumurta hüceyrəsi ilə Y xromosomu birləşərlərsə, onda haşın qabağında ekvivalenti olmadığı üçün xəstə oğlanlar doğulacaqdır. Deməli, burada göründüyü kimi, daşıyan, xəstəliyi daşıyan analardır, xəstələnənlər isə oğullardır. Uşaqlar, insanda X xromosomu ilə irsən ötürülən xəstəliklərdən biri də əzəli atrofiyasıdır. Bu, X xromosomunda lokallaşmış resesiv bir gendir ki, əzəllərin yığılmasını təmin edən zülalın haqqında məlumatın pozulması nəticəsində baş verir və çox təəssüflər ki, bu cür insanlar 20 ildən çox yaşaya bilmirlər. Diqqətinizə görə çox sağ olun. Bugün sizlərlə karbohidrogenlərin təbii mənbələri haqqında danışacağıq. Bildiyimiz kimi, karbohidrogenlər planetimizin əsas enerji mənbəsidir. Karbohidrogenlər mənbələrinə görə 4 yerə bölünürlər. Birincisi, təbii qaz mənbəli karbohidrogenlər, ikincisi, neftlə birlikdə çıxan qazlar, üçüncüsü, neft, dördüncüsü isə daş kömür. Karbohidrogenlərin əsas təbii mənbələri bu 4 mənbədir. Neftlə birlikdə çıxan qazlara sənayedə bəzən yanaşı qazlar da deyilir. Bugünkü mövzumuzda biz təbii qazları və yanaşı qazların əlaqədar məlumatları öyrənəcəyik. Təbii qaz tərkibində 80-97%-ə qədər metanın olduğu, bundan əlavə cüzi miqdarlarda etan, propan, butan və ya pentan kimi karbohidrogenlərin olduğu qaz qarışığıdır. Bu qaz qarışıqlarının yanında 2-3%-ə qədər azot və
digər başqa qazlarda mövcud ola bilər. Təbii qaz, təbii qaz yataqlarından çıxarılır. Bildiyimiz kimi, son illər ölkəmiz neft ölkəsi olmaqla bərabər, eyni zamanda təbii qaz ixracatçısı ölkəyə çevrilmişdir. Ölkəmizdə zəngin təbii qaz yataqları mövcuddur. Azərbaycanın təbii qaz yataqlarının xüsusiyyəti ondan ibarətdir ki, ölkəmizdə keyfiyyətli təbii qazlar çıxır. Bu təbii qazın keyfiyyəti tərkibindəki metanın faizi ilə ölçülür. Ölkəmizdəki təbii qaz yataqlarından çıxan təbii qazın tərkibində metan ümumiyyət etibarilə 90%-dən yuxarı olur. Bəzən 95%-dən belə daha yuxarı olur ki, bu da təbii qazın keyfiyyətini göstərir. Əldə edilən təbii qazların 90%-i məişətdə, sənayidə və ya istilik elektrik stansiyalarında yanacaq olaraq istifadə olunur. Geriyə qalan 10% isə kimya sənayesində etilen propilen kimi maddələrin alınmasında və ya plastik kütlələrin əldə edilməsində istifadə olunur. Məişətdə təbii qazı istifadəsini yəqin ki, hamımız çox yaxından tanışıq. Sənayidə və ya istilik elektrik stansiyalarında da təbii qaz çox önəmli mənbədir. Respublikamızda təbii qazla çalışan bir neçə istilik elektrik stansiyaları mövcuddur. Bu elektrik stansiyalarının sayəsində ölkəmiz həm də elektrik ixracatçısı ölkədir. Ekranda gördüyümüz şəkillər Şirvan elektrik stansiyasını və Naxçıvan elektrik stansiyasını göstərir. Bu istilik elektrik stansiyalarında yanacaq olaraq təbii qazlardan istifadə olunur və ölkəmizin elektrik ixracatçısı olmasında bu elektrik stansiyalarının rolu böyükdür. Digər şəkildə isə Amerika Birləşmiş Ştatlarında təbii qazla çalışan ən verimli istilik elektrik stansiyasının şəklini görürük. Dünyada təbii qaz istilik elektrik stansiyalarında elektrik əldə olunmasında çox geniş istifadə olunur. Neftdən təbii qazın fərqi ondadır ki, təbii qaz daha təmiz yanacaqdır və ətraf mühiti daha az kirlədir. Bundan əlavə, ölkəmizə təbii qaz əsasında çalışan kimya sənayesi də mövcuddur. Buna nümunə olaraq Azərbaycan metanol kampaniyasını göstərə bilərik. Belə sənaye müəssisələrində metandan əldə olunan, təbii qazdan əldə olunan metanol kimi müxtəlif maddələr istifadə olunur ki, bunlar da daha sonra müxtəlif plastik kütlələrin alınmasında böyük rol oynayır. Təbii qazın tərkibinə oxşar, digər təbii karbohidrogen mənbəsi neftlə birlikdə çıxan yanaşı qazlardır. Yanaşı qazların tərkibində qaz benzini, propan butan qarışığı və quru qaz olur. Neftlə birlikdə çıxan qazlardan, qaz benzinindən benzinə əlavə kimi istifadə olunur. Yəni, benzin yanacağına əlavə olunan qaz benzini benzinin yanmasını yaxşılaşdırır və ekoloji göstəricilərini artırır. Propan butan qarışığı isə məişətdə və ya avtomobil yanacağı olaraq istifadə olunur. Yəqin ki, hamımız LPG yazısı ilə tanışıq. Mayeləşdirilmiş təbii qaz deməkdir. Həmin bu mayeləşdirilmiş təbii qazın tərkibi neftlə bərabər çıxan yanaşı qazlardan alınan propan butan qarışığından ibarətdir. Digər üçüncü qaz isə quru qazdır ki, quru qazın tərkibi təbii qaza çox oxşardır və istifadəsi də təbii qazla tamamilə üst-üstə düşür. Yəni, məişətdə və ya sənayidə yanacaq kimi və ya kimya sənayesində xam mal kimi təbii qazın istifadə olunduğu kimi quru qazda istifadə olunur. Qulaq asdığınız üçün təşəkkür edirəm. Evdə qalın, sağlam qalın, dərsdən qalmayın. Hello, dear friends. Welcome to our English lesson. Nice to see you here again. Today our lesson is word formation. Dear children, you know that when we communicate and when we want us to be understood verbally, we use vocabulary, we use words. If we use appropriate words to express ourselves, we'll be understood in a proper way.
It means that if we are good word players, we'll be very good at using these words. Today we'll speak about word formation. Word formation is creating a new word. It doesn't mean that we ourselves create a new word. Creating a new word means adding suffixes to the end of the basic word or adding prefixes to the front of the before the word. When we use the words consisting of word and suffix or word and prefix, we have to be very careful and attentive because prefixes give us the opposite meaning of the same word. For example, appropriate, inappropriate, comfortable, uncomfortable, comfort, discomfort, regular, irregular. They mainly give us the opposite meaning of the same words. So that's why when we use the words with a prefix, be very careful and attentive. And what about the suffixes? Suffixes also might be understood in different ways and in different meaning. Very often the suffixes appear not as a suffix, but the word itself. Now let us take the word early. And the word early, friendly, and carefully. All these words end with ly. What about the word early? In the word early, ly isn't a suffix, it is the word itself. It means really. Early isn't a derivative word, but it is a simple word. But what about friendly? Friendly consists of two parts. It is a word and a suffix. Word is friend, ly is suffix. It is adjective forming suffix, while in the word carefully, ly is adverb forming suffixes. How to differ them? How to identify? If ly is added to the end of a noun, it is adjective forming suffix, but if it comes at the end of any adjective, it is adverb forming suffixes. For example, she speaks carefully. Now, let us start with some word formation. Here you see word formation tree. Our basic word is environ, and here you see four types of word class: verb, noun, adjective, and adverb. What about the last two types, adjective and adverb? Their suffixes are different. The verb form of this word is environ, the noun form is environment, adjective form is environmental. You see al suffix is added to the stem of the word, and environmentally is adverb. Pay attention to the stress as well. When we form different types of the word class, we change stress as well. Environ, environment, environmental, environmentally. The other word formation tree, this is the word globe. Its noun form is globe, its adjective form is global, verb form is globalize, and noun form is globalization. T-I-O-N is added to the end of the basic word. Now I want to give into your consideration this table. Here you see the four types of word class: verb, noun, adjective, and adverb. Now let us see how different words are formed. Now I give into your consideration this table. Here you see four types of word class: verb, noun, adjective, and adverb. One word belonging to different word class, being as a verb, as a noun, adjective, and adverb. The first word is educate. Educate is a verb form. Its noun form is education. You see here T-I-O-N suffix to be added to the end. Then educational, it's adjective, and educationally is adverb form. Decide, which is widely used word. Decide, verb form, and pay attention to its pronunciation. Decision, but not decision. Decision, noun form. Decisive is adjective form. Decisively is adverb form. Believe is verb, and what about the noun form? Not V but F, and belief is a noun form. Believable, adjective, believably is adverb form. Now the word endanger.
You see here en at the beginning of the verb. Its noun form is danger without en. Dangerous is adjective, so again, nothing about en to be used at the beginning. And dangerously is adverb form of the verb danger. Govern. Govern is a verb to govern. Government is a noun which is formed by adding ment to the end of the verb govern. Governmental, you see the difference in pronunciation stress. Government, governmental, governmentally adverb form. Develop, we use the verb develop very often. And so let us see the verb formation or derivatives of the word develop. Develop, development, developmental, developmentally. Inform, inform, information, informative, again, pronunciation difference, informatively. Politicize, politics, political, politically. And we can add there two more words which belong to the verb politicize, politics, policy, politician. Politician is a person who studies politics, or this is a kind of profession. Apply, application, applicable, applicably, or applicably. It has two ways of, two versions of pronunciation. One is British English, and the second is American English. Create, creation, or creator, or creativity. Creator is a person who creates something. Creativity is activity. Creative is an adjective. For example, a creative person, a creative student, a creative teacher. And creatively, to do something creatively. The last word in this table is succeed. Succeed is a verb. For example, we succeed something with trying or doing best. Success is a noun form. For example, she gained great success in her study or in her profession or in something. Successful is an adjective. For example, a successful teacher, a successful presenter, a successful statesman, and successfully. To do something successfully. Now it is time to do some activities. So activity one. Here you see in brackets basic form of any verb, and you are asked to use them in an appropriate form. It means that in a right form. She is a chairman's assistant. She has a lot of responsible, which form to use here? Of course, responsibility. If it is a lot of responsibilities, it should be used in plural form. The second is, I have an important, in bracket you see announce, and which comes here, if it is defined by an adjective, of course we'll use its noun form. Its noun form is announcement. Sentence number three, this is apply. You have seen the word apply in our word formation list. All apply must be received before August the 10th. All, it is, we will use its noun form. Its noun form is application. So our right version is your application. All applications must be received before August the 10th. Application has two noun forms. One is application, which is a piece of paper that you fill in and you send it to someone. And an applicant is a person who fills in this application. Fourth is, I'm sure that the whole problem is a simple. What is then its adjective form is, yes, understanding. To understand, and understanding is an adjective. Latest dialogues are going strong, the relations between two countries. What about the verb form of strong is going to strengthen. So mainly, when we form verbs from adjectives, we add their en. For example, strong, strengthen, then broad, broaden. There have been a great number of what develop in many fields of research. You see the word a great number of, it gives us understanding that we have to use its noun form. Its noun form is
development. Yeah. And what about the last sentence in this activity is, the in brackets succeed of the bank depends on how many customers it can get. The, you see from this article, it gives us the direct explanation or direct understanding that we have to think of the noun form of the verb succeed. It means that the success of the bank depends on how many customers it can get. Now our second activity. Second activity is a letter. Mr. Max Mandy sees a job vacancy on internet, so he decides to apply for this job vacancy. He gathers all his documents and decides to write a letter to a manager. Of course, it is formal letter to give the purpose of the writing this letter. Now let us look through which words are here and which forms of the words we have to create here. Recent, assist, cater, passion, then train, employ, administrate, tourist, and one more, it is rely. Now look through this letter and we'll together solve this problem, the problem of word formation. So, word formation problem. Now, let us see the answer. Dear manager, I have recently, that what about the word recent to be used in adverb form. I've been recently seen an advertisement on your website in which you need in assist is a noun, verb form, assistant manager for your hotel. I'm attaching the apply is application form with this email. I have been working in the catering business. Catering, it goes to the word cater. Cater is a profession who is busy with providing food and drink, especially in social events. I have been working in the catering institute business in many years, and I am very passionate about good food. I have a few professional, you said quality, qualification, and I can work together with others. In addition, I'm reliable. Reliable is an adjective form of the word rely and hardworking. 2 months ago, I finished a training. Its basic form is train. Training course in administration because I am keen on having career in the tourist business. I can give you excellent reference from my former employers. Employer is a noun form of the word employ. Please consider my email and let me know where you have come to decision. Decision is a noun form of the word decide. Sincerely, Max Mandy. Dear children, now I'm sure that you have got very interesting information about word formation, and after this lesson you will be very careful while verbalizing with someone. It means that while communicating with someone, both orally and written, because our communication is very important and we want us to be understood properly but not to be misunderstood. So that's all for today. Bye bye. See you next time. Salam değerli şagirdler. Bugünkü dersimiz urbanizasiya ve büyük şehirler olacak. Bu ders sayesinde siz əhalinin artımının kentlerin ve şehirlerin inkişafına təsirlərini şərh edəcək, həm də kent ve şehir məskunlaşmasının formalarını təsnif etməyi bacaracaqsınız. Bildiyimiz kimi yer kürəsində əhali məskunlaşmasının iki forması mövcuddur. Kent məskunlaşması və şəhər məskunlaşması. Kent məskunlaşmasında əhalinin böyük əksəriyyəti əsasən kent təsərrüfatı ilə məşğul olur. Şəhər məskunlaşmasında isə qeyri-kent təsərrüfatı sahələrinin payı daha çoxdur. Xüsusilə sənaye və xidmət sahələri şəhər məskunlaşmasında üstünlük təşkil edir. İndiyə qədər kent məskunlaşmasının iki forması vardır. Bunlara qrup və dağınıq forma aiddir. Qrup kent məskunlaşmasının əsas xüsusiyyətindən ibarətdir ki, burada əhalinin yerləşməsi bir-birinə çox yaxındır. Amma bundan fərqli olaraq dağınıq kent məskunlaşma formasında isə bir ərazidə bir-birinə yaxın bir neçə
kənd ailəsi mövcud olur. Dağınıq kənd məskunlaşma forması əsasən Amerika Birleşmiş Ştatları, Latin Amerikasının bəzi ölkələri, Avropa ölkələri, Avstraliya və Yeni Zelandiyada yayılmışdır. Qalan ərazilərdə isə qrup məskunlaşma forması daha geniş yayılmışdır. Bugünkü dərsimizin əsas istiqaməti şəhər məskunlaşmasına aid olduğuna görə, gəlin şəhər anlayışından daha geniş şəkildə bəhs edək. Şəhər, Fars dilindən alınmış məkan anlayışıdır. Qədim türklərdə kent, Yunanlarda polis, ərəblərdə mədinə, fransızlarda site, almanlarda ştat, şimali avropalılarda burg, latın dilində isə urbus və civitas sözləri ilə sinonimdir. Bir ərazinin şəhər adlanması üçün onun hansı əsas xüsusiyyətləri olmalıdır? Gəlin bunlara diqqət edək. Şəhərlərdə kifayət qədər əhalinin sayı vacibdir. Belə ki, Şimali Avropanın əksər ölkələrində şəhər əhalisinin sayı 200 nəfərdən çox, Kanada və Avstraliyada 1000 nəfərdən çox, ABŞ və Meksikada 2,5000 nəfərdən çox, Hindistanda və İranda isə 5000 nəfərdən çox şəhər əhalisi hesab olunur. Yaponiyada isə bu kəmiyyət 30000 nəfərdən çoxdur. Şəhərlərdə eyni zamanda sənaye və xidmət sahələri daha çox inkişaf etməlidir. Şəhərlər həm də inkişaf etmiş infrastruktura malik olmalıdır. İnfrastruktura isə sosial və istehsal infrastrukturlar daxildir. Şəhərlərdə geniş ailələr özünü kiçik ailələrlə əvəz edir. Əhalinin yüksək ixtisaslı olması da şəhərlərin əsas xüsusiyyətlərinə daxildir. Şəhərlərdə eyni zamanda qarışıq təsərrüfat sahələri də yayılır. Şəhərlərin əsas göstəricilərindən biri də təhsil səviyyəsinin üstün olması, təhsilin sosial status daşımasıdır. Şəhərlərdə eyni zamanda sosial münasibətlər rəsmi şəkildə tənzimlənir. Bu, şəhərlərin ümumi ortaq xüsusiyyətləridir. Müasir dövrdə şəhərləşmə anlayışı urbanizasiya anlayışı ilə sinonimdir. Urbanizasiya şəhər əhalisinin payının artması, şəhərləşmə və şəhər həyatının ölkədə geniş yayılmasıdır. Biz bu xəritədə yer kürəsinin əhalisinin urbanizasiya səviyyəsini görürük. Urbanizasiya səviyyəsi isə ölkənin şəhər əhalisinin payını ifadə edən göstəricidir. Burada biz xəritəyə nəzər salsaq görərik ki, əsasən urbanizasiya səviyyəsinin yüksək olduğu ölkələr, inkişaf etmiş ölkələr, Şimali Amerika, Cənubi Amerika, eyni zamanda Avropa ölkələri, Avstraliya, Yeni Zelandiya, həmçinin İran körfəzi sahillərində yerləşən neft ixrac edən ölkələrdə urbanizasiya səviyyəsi nisbətən yüksəkdir. Fərqli ölkələrdə şəhər həyatı təbii ki, fərqli olur. Bu fərqliliklər isə fərqli şəhər anlayışlarının formalaşmasına səbəb olmuşdur. İndi isə gəlin görək, yer kürəsində olan şəhərlərin hansı tip formaları var və bu formalar necə ifadə olunur? İlk öncə gəlin sizə aqlomerasiya anlayışını izah edim. Aqlomerasiya mərkəz nüvə şəhərdən və onun ətrafında yerləşən peyk şəhərlərdən ibarətdir. Dünyanın ən böyük aqlomerasiyalarını Tokyo, Mexiko, New York, São Paulo, London və s. misal göstərə bilərik. Aqlomerasiyadan fərqli olaraq konurbasiyada isə nüvələr çox olur. Yəni, konurbasiya bir mərkəzli yox, çox mərkəzli aqlomerasiyalardır. Bunlara misal olaraq Buenos Aires, Los Angeles, Rhein-Ruhr, Brüssel şəhərlərini misal göstərə bilərik. Texnopolis isə aqlomerasiya və konurbasiyalardan fərqli olaraq, burada əsas şəhərin infrastrukturunda elm mərkəzləri mühüm rola malikdir. Texnopolislərə Almaniyada Darmstadt, Rusiyada Obinsk və İspaniyada Valensiyanı misal göstərə bilərik. Megalopolislər isə iri şəhər aqlomerasiyalarının birləşməsinə yaranır. Dünyanın məşhur megalopolislərinə Çipits, Sansan, Bosvaş, İngiltərə, Rhein-Ruhr və Tokkaido aiddir. Bu xəritələrdə isə biz müxtəlif megalopolisləri görürük. Bosvaş megalopolisi əsasən Atlantik okeanı sahilində yerləşir. Bura aid olan iri aqlomerasiyalara Boston, New York, Philadelphia, Baltimore və Washington aiddir. Çipits aqlomerasiyası isə göllər ətrafı aqlomerasiya adlanır həm də. Bura Chicago, Detroit, Cleveland, Pittsburgh kimi iri şəhərlər aiddir. Hal-hazırda Chipits megalopolisinə Kanadanın bir neçə şəhəri də qoşulmuşdur. Sansan megalopolisi isə Sakit Okean sahillərində yerləşir. Bura aid olan iri şəhər aqlomerasiyalarına San Francisco, Los Angeles, San Diego,
Son vaxtlarda isə Las Vegas qoşulmuşdur. Bu megalopolislər Amerika Birləşmiş Ştatlarının bugünə qədər formalaşmış ən iri megalopolisləridir. Lakin şəhərlərin böyüməsi yeni megalopolislərin yaranmasına da səbəb olur. Gəlin baxaq görək, Amerika Birləşmiş Ştatlarında formalaşmış yeni megalopolislər hansılardır? Yeni yaranmış megalopolislərə misal olaraq Şimal-Qərb megalopolisini, Cənub-Şərq megalopolisini, Florida megalopolisini və Texas megalopolisini nümunə çəkə bilərik. Avropada formalaşmış əsas megalopolislər isə İngiltərə və Reyn-Rur megalopolisidir. Lakin bu iki megalopolisin eyni zamanda digər iri şəhərlərin birləşməsindən Göybanan megalopolisi də formalaşmışdır. Avropada formalaşmış megalopolislərə həmçinin Atlantik sahili megalopolisi, Qızılbanan megalopolisi, Yaşılbanan, String və Fin körfəzi megalopolisləri də aiddir. Yaponiyada isə Tokyo, Kawasaki, Yokohama, Nagoya və Osaka şəhərlərinin birləşməsindən Tokaido megalopolisi formalaşmışdır. Urbanizasiya səviyyəsi iqtisadi inkişaf göstəricisi hesab olunsa da, lakin bir sıra ekoloji problemlərin yaranmasına da səbəb olur. Yer kürəsində formalaşmış ekoloji problemlərin təxminən 1/4 hissəsi urbanizasiya prosesi ilə bağlıdır. Bəzən iri şəhərlərdə urbanizasiyanın təsiri nəticəsində smog şəraiti də formalaşır. Smog şəhərlərdə formalaşmış dumanlı, buludlu hava şəraitidir. Dəyərli şagirdlər, bugünkü dərsimiz bu qədər. Mövzunun sonunda verilmiş tapşırıqları və virtual məktəb platformasında sizin üçün təqdim olunan tapşırıqları icra etməklə biliklərinizi daha da təkmilləşdirə bilərsiniz. Diqqətinizə görə sağ olun.